anonslarda bəzi məqamları vurğulamışdıq. Əmək bazarında olan vəziyyətlə bağlı, vəziyyətin daha doğrusu dəyişdiyinə dair məqamları xüsusilə diqqətə çəkmişdik. Pandemiyadan sonra müəyyən bir canlanma müşahidə olundu, amma yenə də virus baş qaldırmağa başlayıb. Artıq Çində bununla bağlı ciddi tədbirlər icra olunur. Azərbaycanda bununla bağlı bir təhlükə varmı? Bu istiqamətdə də danışacağıq, amma əsas məsələ məşğulluğun təmin edilməsi, əhalinin işsizliklə bağlı probleminin aradan qaldırılmasıdır. Demək olar ki, əhalinin bir çoxu işsizlik problemi haqqında danışır. Elə biz də studiyamızda bu barədə danışacağıq. İqtisadçı Elman Sadıqov studiyamızın qonağıdır. Elman bəy, hər vaxtınız xeyir olsun, xoş görürsün. Hər vaxtınız xeyir olsun. Elman bəy, bugün cəmiyyət üçün əsas təhlükəli problemlərdən biri, düzdür, biz virusdan danışırıq, müharibələrdən danışırıq, amma onların gətirdiyi nəticələr daha təhlükəlidir. İşsizlik problemi və işsizlik problemi gün keçdikcə daha da dərinləşir və həlli istiqamətində ola bilər müəyyən addımlar atılır, amma bir o qədər də effektli deyil. Sizin fikrinizcə bu problemin ilkin olaraq kökündə nələr dayanır, daha sonra həlli istiqamətində də danışarıq. Bəli, çox aktual bir mövzudur. İşsizlik problemi ümumiyyətlə hal-hazırda qlobal iqtisadiyyatın əsas problemlərindən biridir və bir neçə ölkə, yüksək inkişaf etmiş ölkə, bu Amerikada və digər ölkələrdə istisna olmaqla demək olar ki, Avropa və o cümlədən də Cənub-Şərqi Asiya və digər ölkələrdə hal-hazırda işsizlik problemi cəmiyyəti və bütün dünya iqtisadiyyatını o cümlədən əhalini narahat edən əsas məsələlərdən biridir. Azərbaycan da açıq bu istiqamətlərdə müəyyən tədbirlər, müəyyən işlər görür və xüsusilə pandemiya və o cümlədən 44 günlük müharibə və biz üst-üstə bir neçə kataklizmdən, belə deyək, şokdan keçdik və nəticə etibarilə bugün Azərbaycanda da işsizlik məsələləri əlbəttə gündəmdədir və bu məsələlər zaman-zaman qaldırılır və əsas məsələlərdən biri həm də ondan ibarətdir ki, Azərbaycan həm də demografik olaraq artım göstərən bir ölkədir və xüsusilə də biz bunu bir neçə dəfə qeyd etmişik, araşdırmalarımız da göstərir ki, 2005-2015-ci illərdə əhalinin illik orta artımı 150 min nəfər olmuşdur və həmin 2005-2015-ci ildə doğulan şəxslər, yəni faktik olaraq 2005-ci ildə doğulan şəxslər bugün əmək bazarına daxil olmaqdadır, yəni 17 yaşları var və növbəti 10 il ərzində hər il əmək bazarına daha artıq şəxs daxil olacaq və təxmini hesablamalara görə bu 100 minin, haradasa 100-130 min nəfər arasında dəyişəcək və bu qədər şəxsin, vətəndaşın əmək bazarına daxil olması onların iş yerləri ilə təminini labüd edir. Əlbəttə, burada xaricə oxumağa gedənlər var, xaricdə işləməyə gedənlər var, amma hər bir halda böyük əksəriyyət Azərbaycanda qalır və həmin vətəndaşların iş yeri ilə təmin olunması önəmli, prioritet bir məsələdir. Və işsizlik, ümumiyyətlə əmək bazarı məsələsi çox mürəkkəb bir məsələdir. Əmək bazarında mövcud olan problemlər təkcə əmək bazarının özündə baş verən hadisələr və görülən tədbirlərdən asılı deyil. Məsələn, bunu belə izah edeyim. Hər hansı bir sektorda canlanma istəyirsinizsə, həmin canlanmaya təkan verən amillər var. Tutaq ki, 2015-ci ilin devalvasiyası faktiki olaraq turizmi canlandırdı. Amma biz devalvasiya olmasaydı, turizm sektorunda nə qədər də biz addımlar atmış olsaydıq belə, bahalı valyuta o turist axınının gəlməsinə mani olardı. Və yaxud da digər amillər və digər misalları da buna çəkmək olar. O cümlədən əmək bazarı. Bugün əmək bazarında, istər qlobal, istərsə Azərbaycanda, müəyyən məsələlərin həlli ya iqtisadiyyatdan, ya da təhsil sahəsindən asılıdır. Yəni, bir üç bucaq var və bu üç bucaqda bir tərəfdə təhsil, bir tərəfdə iqtisadiyyat, bir tərəfdə də əmək bazarıdır. Əgər təhsil əmək bazarındakı dəyişikliklərə, texnologiyanın gətirdiyi tələblərə cavab verməsə, peşəkar kadrlar hazırlanmasa, işsizlər artacaq. Çünki əhali, iş axtaranlar işə götürənlərin tələblərinə cavab verməyəcək. Və yaxud da həmin texnologiyaları işlədə biləcək kadrlar olmayacaq, məcburən ölkə ya imiqrasiya siyasəti həyata keçirməyə məcbur olacaq, ya da sadəcə olaraq iqtisadiyyatda yeni müəssisələr açılmayacaq və yaxud da yeni iş yerləri yaranmayacaq. Bu bir
labid bir məsələdir. Digər məsələ iqtisadi məsələlərdir. İqtisadiyyatda iş yerlərinin açılması, əmək bazarındakı dinamiklik birbaşa əmək bazarına təsir edən əsas amillərdən biridir və nəticə itibarilə bu məsələnin özü də birbaşa deməli, işsizlik səviyyəsinə, o cümlədən əhalinin məşğulluğuna təsir göstərir. Bəs məşğulluq agentliyi, dövlət məşğulluq agentliyi hardadır? Dövlət məşğulluq agentliyi bu ikisinin belə deyək, ortasındadır. Yəni, bir tərəfdə işə götürənlərimiz var, yəni bir tərəfdə də işsiz və iş axtaranlarımız var. Bunların hər tərkibinin daha keyfiyyətli olması, bunların arasında dinamikliyin artması bizim işimizi daha da asanlaşdırır. Mən konkret bir misal çəkəcəm. Məsələn, agroparklardan biri tutaq ki, bizdən zootexnik və yaxud da agronom istəyir. Amma yüksək ixtisaslı, təcrübəli bir agronom istəyir. Çünki onlarda məhsul gözləmir ki, həmin agronom hələ orada təcrübə qazansın. Biz iş axtaran və yaxud da işsiz agronomlar arasından onların tələblərinə cavab verən agronom göndərə bilmirik. Bu asılıdır, məsələn, su aldı qaynaq işləri, bu asılıdır digər məsələlərə. Və nəticə itibarilə işə götürən bizdən narazı qalır. Yəni, mən Dövlət Məşğulluq Agentliyinə müraciət etdim, lakin mənim tələblərimə uyğun olan bir işsizi mənə göndərə bilmədilər, vətəndaşı mənə yönləndirə bilmədilər. Bu tərəfdən bizdə siyahıda olan o 3-4 agronom və yaxud da qaynaqçı və yaxud da digər peşə sahibləri bizdən narazı qalırlar ki, mən orada qeydiyyata düşmüşəm, amma məni işdən təmin edə bilmədilər. Və biz nəticə itibarilə hər iki tərəfin tənqidinə məruz qalsaq da, məsələ bizdən asılı deyil. Məsələ işsizin və yaxud da iş axtaranın, işə götürənin tələblərinə cavab verməməsidir. Bəs burada mexanizm necə qurulmalıdır? Siz söylüyorsunuz ki, dövlət qurumu buna əslində cavabdeh deyil, çünki işə götürənin tələb elədiyi ilə iş axtaranın əslində keyfiyyətləri üst-üstə düşmür və belə olan halda deməli burada nə isə bir yanlışlıq var bazarda. Bəli, biz məsələyə daha konseptual yanaşmanın tərəfdarıyıq və araşdırmalarımızı da təqdim etdik. Və burada araşdırmalar nəticəsində aydın oldu ki, Azərbaycanda faktiki olaraq 65% əhalinin 65%-i heç bir peşəsi, ixtisası, diplomu yoxdur. Bu 65% insan o deməkdir ki, mən nə iş olsa işləyərəm. Bugün işə götürənə mən nə iş olsa işləyərəm deyə müraciət edən vətəndaş lazım deyil. Çünki o maaş verir və bir iş tələb edir. Hər hansı bir peşəkarlıq ona lazımdır. Elman bəy, 65% çox böyük rəqəmdir. 65% çox böyük rəqəmdir. Mən daha böyük bir rəqəmi sizə vurğulamaq istəyirəm. Bugün işsizlərin, müraciət edən işsizlərin arasında 80-82% bu ay ərzində dəyişir. 80-82%-in ümumiyyətlə heç bir bacarığı, təhsili və yaxud da peşəsi yoxdur. İşsizlər ordusunda. Və bu 82% heç bir bacarığı, peşəsi, təhsili olmayan insanı, insan üçün iş tapmaq, onları yönləndirmək çox çətin məsələdir. Və digər bir problem bundan ibarətdir ki, hələ mən faktiki olaraq diplomu olub, amma çox təəssüf ki, həmin diplomun və ixtisasının tələblərinə uyğun gəlməyən peşəkarları da qeyd etmirəm. Söhbət faktiki olaraq diplomsuz, heç bir təhsili olmayan şəxslərdən gəlir. 82% təşkil edir həmin. İşsizlər arasında, amma əhali arasında 65%. Çünki həmin o şəxslərin diplomu olanlar, bacarığı olanlar, peşəsi olanlar, onlar məşğuldular deyə orada nisbətən rəqəm aşağıdır. Halbuki 65%-də biz burada işsizlərdən danışırıq 80-82%. Və bunu nəzərə alaraq dünən cənab prezidentin də bir fərmanı çıxdı, yəni əmək məcəlləsinə dəyişikliklər haqqında. Və burada əmək məcəlləsinin 11, 65, 67, 78 və 179-cu maddələrinə dəyişikliklər oldu. Məsələn, 11-ci maddədə işə götürənlərin hüquqları genişləndi. Nə sahəsində? Burada işə götürən öz işçisini peşə təhsili almaq üçün əlavə təhsil müəssisələrinə yönləndirə bilər və ya ixtisasını dəyişmək və ya ixtisasını artırmaq üçün. O cümlədən 65, 67 və 78-ci maddələr də vəzifəyə uyğunluq məsələlərini tənzimləyir və bir də attestasiyanın nəticələrini tənzimləyir. Burada da yenə Attestasiya komissiyasının tövsiyəsinə uyğun olaraq işə götürən işçisini peşə təhsili üçün əlavə təhsil müəssisəsinə göndərə bilər, ixtisasını artırmağa yönəldə bilər və yaxud da yeni ixtisasa yiyələnməsinə deməli, köməklik göstərə bilər. Digər bir maddə isə, nəhayət 179-cu maddə isə bundan ibarətdir ki,
istehsalatdan tam veya qismən ayrılmaqla işçi yenə də öz deməli peşə təhsil ala bilər, öz ixtisasını artıra bilər və yeni ixtisasa yələnə bilər. Bu dəyişikliklərin hamısının məğzində əsas məsələ nə durur? İşçinin peşəkarlığının artırılması. Bəs bu dəyişikliyi labüd edən məsələ nə oldu? Bu dəyişikliyi labüd edən məsələ oldu, mən sizə başqa bir fakta deyim. Tədqiqatlarımız göstərdi ki, ölkə əhalisinin cəmisi 6% peşə təhsilinə malikdir. Cəmi 6%. Bu rəqəm dünya ölkələrində 25-30, Şərqi Avropa ölkələrində 40-45-50%-dir. Yəni, hər hansı bir müəssisədə işləyən işçi belə 2 ildən bir, 3 ildən bir peşə təhsili keçir. Bu, çox önəmli bir məsələdir. Peşə təhsili keçmək nə deməkdir? İşçinin praktik bacarıqları, təcrübəsi ilə onun nəzəriyyəsinin birləşməsi, sinerjisi. İşçinin özünə inamının artması. Peşə təhsili nə deməkdir? Peşə təhsili daha peşəkar işçi deməkdir. Yeniliklərə açıq işçi deməkdir. Kreativ düşüncəli işçi deməkdir. Məsələn, vaxtımız imkan verməz, ona görə mən onun məsələyə geniş toxunmuram. Amma Yaponiyada belə bir əsas fəlsəfə bundan ibarətdir ki, yeni ideyaların formalaşmasında və yaxud da mövcud problemlərin həllində müəssisədə, istehsalatda olan bütün işçilər iştirak edir. Çünki işçi öz işini daha yaxşı bilir, riskləri daha yaxşı bilir. Bu, maraqlı da keyzlər var, çox maraqlı da misallar var. Bu, bizim ölkəmizdə də belə olmalıdır. Çünki işçinin peşəkarlığının aşağı olması, bu, istehsalatda yeniliklərin olmaması deməkdir. İşi yola verməsi deməkdir. İşçinin öz güvən hissinin aşağı olması deməkdir. Saat güdməsi, bitsin, iş, evə gedin, öz işindən həz almaması deməkdir və nəticə itibarilə bu gəlir özünü nədə əks etdirir? Ümumdaxili məhsulda. Keyfiyyətdə. Biz rəqabətə davamlı məhsul istehsal etmək istəyiriksə, bu işçidən başlayır. Bu istehsalatdan başlayır. Bugün hətta bizim təkcə məsələ istehsalatdan deyil. Bugün xidmət sektoruna baxsaq, bu bir acı həqiqətdir ki, xidmət sektorunda Azərbaycan təəssüf ki, qonşu ölkə xüsusilə Türkiyədən və digər ölkələrdən geri qalır. Qat-qat geri qalır hətta. Məsələn, ən bahalı elit restoranda belə siz fikir versəniz, ofisiantlarda bəzi peşəkar bacarıqlar çatışmır. Elman bəy, biz adətən Türkiyəli xarici və xarici iş adamları ilə danışarkən də ən çox bu məsələni vurğuluyurlar ki, Azərbaycanın bugün xidmət sektorunda çox ciddi problemləri var. Və xüsusilə də restoran sektorunda biz bunu müşahidə edirik, eyni ilə hotel sektorunda da müştərinin məmnuniyyəti üçün kifayət qədər tədbir görülmür. Çox təəssüf ki, belədir. Biz, mən istərsən istək qısa bir arayış verim tamaşaçılar üçün də aydın olsun. Deməli, peşə təhsili ilə bağlı belə bir məsələ var. Deməli, iki istiqamətdə gedir hazırda peşə ilə bağlı məsələlər. Bir, Təhsil Nazirliyinin xətti ilə peşə təhsili, bir də Dövlət Məşğulluq Agentliyinin xətti ilə peşə hazırlıq kursları. Peşə hazırlığının əsas fəlsəfəsi bundan ibarətdir ki, işə götürənlər bizə sifariş edirlər ki, mənə bu bacarıqların ofisiant, barışta və yaxud da dərzi, bənna lazımdır. Biz işsizlərimizin siyasına baxırıq, belə insanlar olmadıqda onların peşə hazırlıq kurslarına cəlb edirik və onların ixtisaslarını artırmaqla işə götürənə təqdim edirik. Yəni, biz işə götürənə öz hesabımıza mütəxəssis hazırlayırıq. Bu kurslar 2-6 ay arasındadır, yəni kursların müddəti. Digər bir məsələ bundan ibarətdir ki, bəli, xidmət sahəsində də, məsələn, satıcılar, məsələn, kassirlər, istənilən sahədə, xidmətdə biz bugün həmin məsələləri həyata keçiririk və bizim də özümüzün peşə hazırlığını həyata keçirməyimiz iki istiqamətdədir. Peşə hazırlığı mərkəzləri vasitəsilə özümüzdə olan, bir də dövlət özəl sektor tərəfdaşlığı vasitəsilə və özəl sektora sifarişlər veririk. Onlar müəyyən ixtisaslar üzrə öz mərkəzlərində vətəndaşları hazırlayır və işlə təmin edirlər. Bu da əsas məsələlərdən biridir. Yəni, bugün ölkədə dünən imzalanan fərmanla, qanuna olan dəyişikliklərlə və o cümlədən bugün rastlaşdığımız məsələlər və o cümlədən məşğulluqla bağlı tədbirlər nəyə artı keçirilməsində bir istiqaməti biz bugün qeyd etdik.
peşə hazırlığı, insanların peşə hazırlığı səviyyəsinin artırılması. Çünki peşə hazırlığı nə deməkdir? Bu, muzlu işçilərin peşəkarlığının artırılması deməkdir. Bu, sənətkarlıq deməkdir. Bizim sənətkarlıq əlaqələrimiz var. Bu, vətəndaşların sərbəst şəkildə, peşəkar şəkildə işləyərək özlərinin rifah səviyyəsini artırmaq deməkdir ki, bunun özü də bir məşğulluqdur. Təşəkkürümüzü bildirir Elman bəy. Minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün.